Günəş müəyyən dövrdən sonra sönəcək. Günəşin işığı onun səthində son 5 milyard il ərzində davamlı olaraq baş verən kimyəvi proseslər nəticəsində meydana çıxır. Ancaq bu işıq gələcəkdə zamanın hər hansısa bir anda sona çatacaq və günəşin tamamilə sönməsi yer üzündəki bütün canlı həyatın məhvinə aparacaq. Günəşin varlığının əbədi olmadığı barədə Quranda belə deyilir. Günəş də özü üçün müəyyən olunmuş yerdə seyr edər. Bu, yenilməz qüvvət sahibi olan, hər şeyi bilən Allahın təqdiridir. Yasin surəsi 38-ci ayə. Bu ayədə keçən mustaqar kəlməsi ərəb dilində təyin edilmiş zaman nöqtəsi mənasına gəlir. Bununla da Quran günəşin təyin olunmuş nöqtəyə doğru hərəkət etdiyini və bu prosesin əvvəlcədən müəyyən edilmiş zaman diliminə qədər davam edərək sona çatacağını, yəni günəşin sönəcəyini bildirir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.